Düşmən silahlansa qarşında əgər, sən də qılınç vurub qüvvəni göstər. Lakin silah töksə qarşında düşmən, o miskin düşmənlə gəl vuruşma sən. Nə üçün alçaqlara boyun əyirsən, oyuncaq olursan namərdlərə sən. Nə üçün boynuna min yük alırsan, zalımın zümündən razı qalırsan. Dünyanın işini yaxşı düşünsən, nə əksən onu da sən bitirəcəksən. Yaxşı işlə görsən, pis işlə inan, unutmaz onları bu qoca dövran. Bacarsan hamının yükünü sən çək, insana ən böyük kərəfdir əmək. Sən də əldən düşüb yorulsan, əgər, sənin də yükünü bütün el çəkər.